Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında Arlingtonda keçirilən yekun görüşün ardından Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken tərəflərlə görüşüb və görüşün yekununa həsr olunmuş mətbuat konfransı keçirib. Dövlət katibi brifinq zamanı bildirib ki, Azərbaycan və Ermənistan Amerika Birləşmiş Ştatlarında keçirilən danışıqlarda davamlı sülh sazişi istiqamətində nəzərə çarpan irəliləyiş əldə edib son bir neçə gün ərzində hər iki tərəf bir sıra çox mürəkkəb məsələləri müzakirə edib və irəlləyiş əldə edib. Düşünürəm ki, danışıqların tempi və həmkarlarımızın qoyduğu bünövrə onu göstərir ki, biz həqiqətən də sülh razılaşmasına çatmaq ərəfəsindəyik. İstənilən maratonun son mərhələsi həmişə ən çətin olanıdır. Biz bunu bilirik. Ən əsəbi linkin vurğulayıb ki, sülh sazişinin əldə edilməsi təkcə tarixə hadisə deyil, həm də Azərbaycan və Ermənistan xalqlarının maraqlarına cavab verəcək və hətta iki ölkənin həddudlarından kənarda da çox müsbət nəticələr verəcək. Birləşmiş Ştatlar hər iki dostumuza finish xəttini keçməyə kömək etməyə, etmək üçün burdadır. Dədiyim kimi düşünürəm ki, biz buna çox yaxınıq. Nəhayət deməliyəm ki, həm Ermənistandan, həm Azərbaycandan, həm də dostlarımdan, xarici işlər nazirlərindən gördüyümüz rəhbərlik ilhamvericidir. Bunların heç biri asan deyil, lakin qalan çətin məsələləri nöktəsindən gəlmək üçün irəliləmək əzmi reallıqdır. Yekun razılaşma əldə oluna bilər və biz buna nail olmaq üçün işləməyə davam etməkdə qərarlaşıb. I mean, Kəbilleşmə Ştatlarının Dövlət Katibi son olaraq deyib ki, biz dialoq yolunu təşrif etməyə davam etməkdən məmnunuq.